Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xoş. Bu gün sizə Xırdalan şəhərində 119 nömrəli marketin yolunda, yola yaxın belə bir şəxsi tikili 3 otaqlı ev təkib, təqdim edirəm. Hardasa 1 tam ondakı so torpaq zərdə tikilib, tam qoşa daşdır. Yəni bir 20 ilin evidir, rahat. Həmin eviyə sırası da olur. Gəlib bax bu evi satıb, Allah qoysa qaydır da. Belə bir həyəti var. İyi baxım sürdü, yəni ya ki, yaşanmıblar burada. Bu qapı götürülsə, darvaza qoysa, rahat maşın girir. Evimiz kürsülü evdir. Başlaq çöldür. Burada evi tamamilə hamamıdır. Bax, bir hamam tələdi. Bu bəki ayaq yolcusudur. Evin sol tərəfində burada kombidir. Daxil evimizə içinə. Daxil oldu evi içinə. Burada Belə bir eyvanı var. Yəni burdan da eyvandan da bütün otaqlara qapılar açılır. Evimizin qonaq otağıdır. Qətifərləri emursadır. Belə bir qonaq otağı. Kombisi var, evlə kombisi ilə qızdırılır. Bir də qeyd edirəm, 20 nevi də şəxsi tikilibdir. Tam küt daş. Burda bizim evimizin 1-ci yataq otağı. Bu da ki, 2-ci yataq otağıdır. Pəncərələr hamısının dəmir parmaqları vurub. Bu da ki, mətbəxi. Yəni bir, bir-birinə mətbəx. Hə, hündür bir ərazidir, nəm və əsər əlaməti yoxdur. Sənəd köpçüdür. Birbaşa alqı-satqı nəsarə qeydə aparılacaq. Evimizin qiyməti 47.000 manatdır. Yenə yəni, burda bu satda ya gərdi özə şah bilərsiz, bir bilərsiz. Heç 25 minədə bir sot torpaq tapmaq olmaz. Ya bu, bu dəyəri də yığıl yığılışdırılmaq var, artıq də deməyim. Ya 47 min manata biz evə gəldiz və lazımdır. Videomuzu izlədiyiniz üçün sizə təşəkkürlər. Kanalı abunə olun, paylaşın və şərh bölək əzizlərim. 5 minutunuz üçün sağ olun.